Yoldaşım İrevanlıydı. Güzel yemekler pişirirdi. Lezzet alardı. Ailende ailende yaşayasan güzeldi vallahi. Ama şimdi o yoktu, niye diyesin? Ben de söylemiyorum, bağışlayayım yani. Derim ben bir şey söylerim ona. Onları. Onlar için ben Bakılı kızıydım, o da det domuşağı, öyle derdiler. He, ileri yola salmışız, bak ne deyip saz salmışız, ömür deyip kocalmışız. Yürek deyir, yaşa göre el ahırı ne olacak? Övladlarından, yaxınlarından, ümumiyyətlə həyatdan küsən insanların bu dünyadakı son mənzilindəyəm. Bura ahıl şəxslər üçün sosial xidmət müəssisəsidir. El arasında bura qocalar evi kimi tanınır. Fərqli səbəblərdən bura üz tutan 193 ahlın bir neçəsi ilə həmsöhbət olmuşam. Ağrılı, acılı, kövrək, bəzən də sevincli günlərinə keçid alıram. Əlay, necəsiz, nə var, nə yox, vəziyyət? Sağ olasınız. Yaşayırıq, görürük, götürürük, keçmişləri reklam edirik. Sən cildə harada doğulmuşsunuz? 1938-ci ildə Gəncə şəhərində danımda olmuşam. Mən Cambulda doğulmuşam. Harada, Cambul? Cambul, Qazaxıstanı. Hə, Qazaxıstanda doğulmuşsunuz. Sonra... Neçənci ildə? 40-cı. 1940. Sonra şəhərin domunda olmuşam. Hə, şəhər, deməli, uşaq evində böyümüşsünüz. Uşaq evində, hə. 5 ay. 5 yaşından sonra. 5 yaşından sonra. Bu 5 yaşına qədər olan dövrü xatırlayırsınız? Ata, ana? Atam var idi, anam görməmişim. Atam var idi, sonra getdi əskərliyə, soldatları gətirməyə. O, şim, orada avari eləyib, şey, bilmirəm nə. Poist avari verib, o da ölüb orada. Ondan sonra siz tək qalmışsınız, tək uşaqsınız, bacı qardaş olub? Heç kim yoxdur. Tək olmuşsunuz. 5 yaşından Qazaxıstanda... 16 yaşıcı, hə. Qazaxıstanda uşaq evində 16 yaşına qədər böyümüşsünüz. 1940-cı, 14-cü avqusta. Avqusta 14-də anadan olmuşam. Bakıda? Yox, doğulmuşam Vedi rayonu, İrmənistanda. Ancaq belə yarandı ki, vəziyyət 48-də hamısı deportasiya olundu. Bizim qohumlarımız vardı Şərirdə. O vaxt Nuraşır sayılırdı. Gəldi, köçdü, gəldik. Ana tərəfindən mən Naxçıvan amma Şərirdən. Elə gəldi qohumlarımızı yanına. 51-ci ildə Bakıda doğulmuşam. Necə oldu bura gələsi oldunuz? Mənim heç kəsim yoxdur. Yoldaşım rəhmətə gedib. Uşağımız olmamışdı. Uşaq evindən bir oğlan uşağı götürdü. Yaş yarımlıq idi. Böyütdüm. O da çıxdı, getdi Ukraynaya. Yoldaşımın ölümündən sonra getdi Ukraynaya. İndi heç bir xəbər yoxdur. Gəncədə yaşamışam. Ondan sonra gəlmişəm Bakıya. İnstituta girmişəm, İnstituta girmək üçün. Gəlmişəm Bakıya, Bakıda da qalmışam. Hansı üniversitədə qəbul olmuşsun? Acil Sənaye İnstitutu qutarmışam. Neft Sənaye İnstitutu, belə gedirdiniz? Bəli, bəli, Energetika Fakültəsini. Sonra nə edirdiniz, necə oldu, həyat necə gəldi? Bitirdiniz iş, güç, ailə, necə oldu? İllər, ay illər, etən illər, ay illər. Gülüstana çevirdi səhraları nəsillər. Acini qutardım, ondan sonra da, necə deyirlər, elektronika sahəsində işlədim, təhsil aldım. Burası da əlavə olaraq. Əlavə olaraq. Özüm girdim, deməli, Bakı şəhəri üzrə radio, televizor qurulması, təmiri idarəsinə. İşə girdim. Əvvəl-əvvəl mexanik işlədim. Usta, televizor ustası. Ondan sonra, institutu qutarandan sonra mühəndis işlədim. Mühəndis işlədim, sonra Naşəlinik OTK işlədim. Qalabını cidir işlədim. Müdür getdi ki, istəyirlər, gedəndən sonra müdürü əvəz elədim, bir iki illə müdür işlədim. Sonra paralel olaraq Ali Məktəbdə dərs dedim. Hansı Ali Məktəbdə?
Politeknik İnstitutu'nda. Sonra ictimai vəzifələr daşımışam. Partkom, Meskom, Xalq Nəzarəti Komitəsinin üzvü, onların üzvü. Bütün ictimai işlər iştirak eləmişəm. Getdim uçilişi, oxudum. Nə oxumusunuz? Peşə. Строительный. Tikintidə. Tikintidə işləmişsiniz yoxsa? Ha, maler işləmişim. Rəngsaz olmuşsunuz deməlisiniz. Hadi. Qazaxıstanda? Yox, uca Uralda. Uralda. Onu göndərdilər uçilişi. 16 yaşında şimdi uşaq evində böyüdünüz Qazaxıstanda. Hı. Sonra oxudunuz tikinti üzrə, rəngsaz oldunuz. Hı. Sonra Urala getdiniz. Sonra Urala. Nə harada işləyirdiniz, necə işləyirdiniz? Stroykada işləyirdim. Sonra getdim, texnikuma qutara bilmədim, məni qaçırdılar. Qaçırıb gətirdilər Bakıya. Hə, qaçırıblar sizi. Hı. Kim qaçırıb? Bir dənə. Nə dini, adını deyə bilmirəm dəcəm. Niyə? Hiç istəmirəm, çəkim adını. 27 yaşamışam Ukraynada. Xidmətdən sonra. Hərbi xidmətdən sonra? Hərbi elə o 3 ildə orası ayaq, 60'dan 87'ye kimi. Səbəbi odur ki, mən gəlməyim səbəbi Çornobil hadisəsi baş verdi 1986 ildə, 26 aprildə. Radiasiya güclüydü, mümkün deyil yaşamaq. Ancaq mən də indi çox dağlı evim idi. Dəyişdim, gəlmədilər də, indi mən də gəldim. Bir ilin ərzində mən bu məsələni həll edin, gəldim 1980. Ukraynada yaşamışsınız, orada nə işləyirdiniz? Orada işləmişəm, ən əsası işləmişəm məhsədə 10 min əhalisi olan Linok, şit avtomatika belə. Orada 10 min əhalisi, ən əsas belə ictimai komsomol işində işləmişəm. Ailə, mən, ailə qurmuşdunuz da orada? Ailə qurmuşdum, bu əsgəriyə gedib, qayıdandan sonra gedib. Vaxtında, əskəri vaxtında tanış olmuşduq. Hə. Sonra qayıtdım, vəyəni bileti aldım, sonra sənətlər aldım, qayıtdım yenə Jitomir'a. İndi görsən, Jitomir'in nə hala sağlıdırlar. Hə, Jitomir'də yaşamışsınız. Bəli, uzun illər. Jitomir'da, ailə qurmuşsunuz Ukrayna vətəndaşı. Ukrayna'da, öyle, onlar da bizim kimi belə adi insanlardır. Hə. Övladlarınız var idi? Hə, var. İki dənə övladım, Nərminə, Abbas. Nərminə böyükdü, oğlum da Abbaslı, hələk oldu. 22 yaşında bu. Bilsən səbəbi, hələ ki olmanın səbəbi o insanları xilas eləyib. Hələ o vaxtı Odessa'da o xidmət eləyirdi. Gəmiçilikdə də oxuyurdu. İndi gəmidə insanlar, bir mənim oğlum yox, bir neçə nəfər Ukrayna milləti, Rus milləti də vardı. Xilas eləyib insanlar. Neçənci ildə olub o? 89'da. Mən gəldim, 2 ildən sonra Telegramda tragiski paqif başsın, hələk olub, faciəvi hələk olub, insanları xilas eləmək. Bu Çernobıl hadisələrindən sonra Azərbaycana köçdünüz. Köçdüm. Onu. Ailəniz gəlmədi sizə. Gəlmədi. Ayrıldınız belə. Ha, ayrıldıq, gəldik. Amma vaxtı mən onlara 2 otaq verdim. Mən abmen yolu ilə elədim. Təcili olaraq o vaxt Sovetlər Birliyində o vaxtı belə bir vardı. Şəhərlər arası evləri dəyişirdilər. Qızım Nərmin indi oradadır. İndi həyəcan keçirirəm. Orada vəziyyət necədir? Əlaqə kəsilibdi. Amma bu Rusiya-Ukrayna müharibəsinə qədər əlaqəniz var idi qızınızla? Yox. Bircə nəvəmi görmüşəm, amma 3 nəvəm var. Qucağımda saxlamışam, adını qoyublar oğlumun adını, Abbas. Nəvənizi görmüşsünüz? Hə, görmüşəm. Təcili getdim, uraq, mənə telegrama gəldi. Faciəli sizin oğlunuz hələk olub. Getdim, daha indi. 89-cu ildə görmüşsünüz nəvənizi? Ailəni də 1964-cü ildə qurmuşam. Getdim, o vaxtları yoldaş institut müəlliməsi ilə ailə qurdum. Sözdə savadlı, səviyyəli, elmlər namizədi. Nə müəllim idi? Dillər Universitetinin müəllimi idi. 2 il bundan qabaq da rəhmətə getdi. Ondan sonra qaldım tək. Bax belə. Yoldaşınız rəhmətə gedib. Bəli, yoldaşım rəhmətə gedib. Nədən rəhmətə getdi? Ürək çatışmamazlığı. Adı nə idi yoldaşınız? Natella müəllimə. Neçə ildir buradasınız? 11 il olacaq, avqustda. 11 ildir buradasınız deməli. Yoldaşınız rəhmətə getdi, oğlunuz da belə deyək ki, hər şey qoydu getdi, atdı getdi belə deyək. Eviniz, eşiyiniz yox idi, yoxsa necə qohum əqrəbə, necə oldu qərar verdiniz ki, gələsiniz? Yoldaşım İsmayıllıdan idi. Orada evimiz vardı, hər bir şey.
Orada imkan vermədilər əsas qohumlarına. Onlar üçün mən Bakılı qızı idim, o da detdom uşağı elə deyirdilər. Onu öyrədib göndərirdilər üstümə. O da ki, başqasının sözünə qulaq asırdı. Oğlunuz? Bəli. Yəni o bildi də, yəni uşaq evindən götürmüşsünüz, saxlamışsınız, sonradan bildi. Demişdilər, demişdilər ona. Onun 18 yaşı olanda yoldaşım rəhmətə getdi. Ən pis vaxtı idi belə. Öyrətdilər onu, o da bilirdi. Gəlin, mən də ev tələb edirdi. Onlar istəyirdilər də, əsas ev onlar istəyirdilər. Ona görə də mümkün olmadı, başa salmaq da olmadı onu ki, bəs belədir də. Yoldaşımdan sonra anam xəstələndi, insult keçirmişdi, Bakıya gəlmişdi. Onu da gətirdim, işə qoydum onu. İmkan vermədilər o ətrafı. Onlar imkan vermədilər ki, işləsin əməlli başdı. Bir özümüzə gələk də təzə olmuşdu yoldaşım. Qayıtdı, o İsmayılı da qaldı. Elə orada Novruz bayramında evi satmalı oldu. Heç neçəyə demək olar, nə boyda ev, eşi. Heç neçəyə satmalı oldum, imkan vermirdilər də, onu öyrədib göndərirdilər. Satdınız neyin əlizməz pulunu? Ona verdim öz payını. Çox ucuz qiymətə satıldı da, mübahisəli ev idi. Onun payını verdim, çıxdı, getdi ondan sonra. Elə 18 yaşında olanda getdi? Yox, 20 yaşında. 20 yaşında artıq, hə. Çıxdı, getdi Ukraynaya, biz sağollaşdı mı sizlə, yoxsa elə belə deyək, qoydu, getdi? Yox. Heç nə deməmişdi. Siz də qayıtdınız Bakı, ananızın yanında? Mən Bakıda idim, anamın yanında. Bu olub mənə 18 yaşım yox idi. Ha, 58-ci ildə də belə deyək. 1958-ci ildə. Qaçırıb sizi Bakıya, ailə qurub sizlə. Övladlar var idi? Var idi, 2 dənə oğlum, 1 dənə qızım. Bu, halk hesab olanda erməni, Azərbaycan məni qoydular, getdilər. Haradadılar, nə deyə bilmirəm mən. Mən müsulmanam, onlar erməni idi. Hə, sizi qaçıran erməni olub onu? Hə. Bakı ermənisi belə deyək də? Hə. 90-cı ildə. Evi satdılar, bölüşdürüb, çıxıb getdilər. Onlar çıxıb getdilər Ermənistana? Bilmir sadəcə. İkisi Ermənistandadır deyərsən, biri bilmirəm ardadır. Heç nə yazırlar, nə, heç nə uçum, xəbərim yoxdur. Serafima xanım, uşaqlarınızın adları nə idi? Birinin adı Kamu. Kamu? Qızın adı Sveta. O, balacasında Asatur. Əsəd? Asatur. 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 Sonuncu dəfə nə vaxt, yəni, əlaqəniz olub evlatlarınızla, neçənci ildə, necə xatırlayırsınız? 90-cı ildən sonra mən onlar, xəbərim yoxdur onların. Yəni, köçüb getsələr də belə sizin əlaqə saxlamayıblar heç. Mənə dedilər, gedək, dönəm, mən nətər gedim, mən Azərbaycanda propiskayam, hər şeyim Azərbaycandadır. Mən gedmirəm. Söv çıxdılar, getdilər. Ev ataların adına olub da onda. Satdılar, bölüşdürdülər, getdilər. Və sizin taliyyəviz necə oldu? Belə kvartirant yaşadım, padruqa gildə yaşadım. Harada gəldim, orada dedi, yaşadım. Nə inirdiniz, nə işlədiniz, harada işləyirdiniz bəs, necə dolanırdınız, tək qaldınız birdən-birə? Mən Bakıda işləmişəm, restoranlarda işləmişəm, povar işləmişəm. Aşpaz idiniz. Rəngsazlıqdan gəldiniz, Bakıda oldunuz aşpaz. Aşpazlığa haradan öyrənmişdiniz bəs? Yoxsa belə həvəskar idiniz? Prosta özümdən gəldi də. Bir oğlum var, bir qızım. Oğlum xaricdədir. Necə deyirlər, sabatlıdır, səviyyəlidir. Səviyyəli, sabatlı olduğuna görə əvvəl-əvvəl Mərkəzi Bankda işlədi. Günləri bir gündə onu dəvət elədilər orada işləməyə. Amerikada? Şeydə, Kanada. Kanadada, hə. İndi orada işləyir, ailəsiz adı, normal. Əlaqəniz var, danışırsınız? Bəli, bəli. Nəvələr var? Var, nəvə var. Nəvələr, üç dənə nəvə var. Biri ondan deyil, biri də qızım, ikisi də qızımla.
Siz belə başa düşdüm ki, həyat yoldaşınızdan bir yerdə yaşayırdınız. Bəli. 2 ilə qədər bir yerdə idiniz, 2 il buna qədər. Bəli, rəhmətə getdi. Ondan sonra nələr oldu? Ondan sonra həyatınız necə oldu? Evi kıza verdim. Dedim, gəlin qalın da. Kirədə qalırlar. Onda həyatları biraz problemlə idi deyən. Biz necə deyirlər? Mənə də narahat edirdi də. Dedim, gəlin qalın burada, heç olmasa başınız üstündə damınız olsun, həyat olsun. Onlar gəldi, mənə dedim, sonra bak. Gedirəm mən də. Qardaşım Gəncədə, özüm burada, lazım gəlsə gedirəm, gələrəm. Bir qardaşınız var. Bəli. Mən belə başa düşdüm ki, bura gəlməyinizdə əsas məsələ həyat yoldaşınızı itirməyinizdir. Bəli, ancaq odur, əsas odur. O dünyasını dəyişəndən bəli, sonra bəli. Tək qaldınız. Bəli, tək qaldınız. Yəni, övlad da olsa belə tək istəyirsiniz. Bəli, övladın bilsən də, cavanlığın ayrı bir indiki zamanda, hər hansı cavanlığın öz problemləri, öz yolu var. Qabağlıq indi cavanlar elə deyir ki, geçsin məktəbə, gəlsin evə, nə bilim, İşə geçsin, qayıtsın vaxtında evə, vaxtında dincəlsin, vaxtında durub geçsin, vaxtında kino teatra geçsin. Ax, indi kapitaliz aləmidir. İndi gələk bazarasan, gələk axtarasan. Bəli. Özünüz niyə qalmadınız qızınızla bəs? Evi verdiniz? Qalmadım ki, özüm prosto, bilsəm nədir, küçədə, bazada da tanış-tuduş, o mənə, Mənim səviyyədə adam qalmadı. Mən o səviyyəsiz adamlarla danışa bilmirəm. Çünki onlar nə söhbət eləyəsə, maraqsız söhbətdir. Dedim, gedim ya bu ahıllar evinə, orada hər halda necə deyirlər, həyat yolu keçmiş insanlar var. Onlarla söhbət eləyib, onlarla necə deyirlər, ünsiyyətli olub. Ailəsiz, həyat yoldaşsız həyat var. O 90 yaşında da insan istəyir həyat yoldaşı olsun. Necə yəni, elə şey ola? O əsas həyat yoldaşıdır. Sən heç kim ona əvəz eləyə bilməz. Ona görə birinci növbədə odur. Yoldaşım yeravanlı idi. Gözəl yeməklər pişirərdi. Ləzzət alardı. Bundan mən necə deyirlər? Hiçbir şey əvəz eləmir, hiçbir şey. Gündə, necə deyək, gün olmur ki, ürəyim də biraz kövrəkdir. O söz, gözlərim yaşar. Yada salarsınız. Yada salar. Deyir, yığışım qəlbimə əsən küləklə İlk xatirələr, ilk xatirələr. Görürsün, nə mahnılar vardı dünyada, ha? İndi nədir? Mən səni görmək istəsəm, hara gəlir? Necə oldu bəs? Gəldiniz Bakıya, ailə qurmadınız yenidən? Yox, ailə alınmadı da. Nəsə, bu haqda alınmadı. Sonra başımı qatdım bu telekanallara, ora gedəm. Tək yaşadınız. Dedim ki, bəlkə də hələ tezdir. O, Rusiyanın bir dənə basov vardı, o mahnı oxurdu. Jenica, Jenica, hələ tezdir, gecdir, belə-belə gəldi 60 yaşına, baka, ürəyi pozdu. Jenica dinlədə. Gec oldu. İndi sözümü dün, qatdım başımı telekanallara. İndi sərf elədim elə vaxtımı cəmiyyətə. Bu fikirlər söylürdüm də, kimə dəstək oldum. Tamırsız kimi otururdunuz, danışırdınız. Mənə çox ekspert, çox hələ, mənə çağırıblar, bax, son vaxtda. Mütəxəssis ekspert kimi danışırdınız, yadımdadır. Qaldı ki, burada qeyd elədilər, əsas yaşamaq üçün qida lazımdır. Birinci, insan da yaşamaq üçün qidalanmadır. Amma necə qidalanır, onda hər bir insan fərdi olaraq özü üçün düşünməlidir. Övladlarınız sizə attı, getdi. O attı, getdilər, oca xəbərim yoxdur, heç istəmirəmdir. ...90-cı ildə sizi atıb gedəndə övladlarınızın ən böyüyünün neçə yaşı var idi, kiçiyinin neçə yaşı? 60-dan idi, ən böyüyü. Ən böyüyü 1960. Deməli, 30 yaşı var idi sizə atanda. Bəs kiçiyinin? Kiçiyi 70-dən.
70'den 20. Üçü de birden gittiler de. Yani yani hamısı bir sözü bir yere koyup sizi tek koyup gittiler 90'cı yılda. Küçüğü deyip ki danışa bilmiyorum, bağışlayayım yani. Der ki, ben bir şey tövbeleyirim ona. Onları. Ha, mani olursunuz evlatlarınıza, elə deyib, kiçiyi deyib. Oğluydu, kiçiyi oğlu. İndi belə deyək də, həmən dövrdə vəziyyət dəyişmişdi. Onların burada qalma şansı var idi, yoxsa yox. İcazə yox idi yox, də qalmağa, düzdürmü? Dediniz, mənə mani olursan dedi, sizdən ayrıldı. Amma onlar getməyə məcbur idilər həm də. İndi bəs niyə ağladınız bəs? Məsələn, siz getməmisiniz də onlardan, belə deyək, azərbaycanlı. Kimi istəyirsiniz özünüzü, Qazaxıstanda doğulsanız da burada yaşayırsınız. Ona görə buranı tərk eləməmişsiniz, amma övladlarınızdan ayrılmışsınız, belə deyək. Sizin də razılığınız olur. Ayrılmışam, amma düzün deyim, ürəyim yox idi onları saxlamağa məni. Deyirsiniz ki, mən onsuz onları istəmirdim də, yəni onlar məni istəmirdi, mən də onları istəmədim. Onda nəyin xiffətini çəkirsiniz? Nəysə bilirsiniz nə var, qaçırdı gətirib, mən o adam istəməmişəm. Mənim gedikümdən çıxanda götürdülər qolumu, uzadıb buyurdular, maşını soğudular, gətirdilər Naxçıvanı. Orada bir ay yaşadım, sonra çıxdım, getdim yenə. Yenə gəldi, uca... Ayıp olmasın, uca boyluyum mən. Uşaqlar, kızlar deyir ki, gedin, bəcə öyrənirsən, yazığın gələr ona. Deyirəm, yox. Yoxşum, gəldim, belə qaldım sonra. Onlar mənim uşağımdır. Yürəyim gəlmirdi, patamışa o adam ki, sən istəmədi yürəkdən. Qaçırdı, getirdi, bəy baxdı elədi məni. Niyə? Niyə? Üzünə də demişəm ki, mən sən istəmirəm. Nə üçün belə elədim? Ondan sonra sonra mən yaşaya bilmədim onu. Yaşaya bilmədim. Amma üç dənə evladınız dünyaya gəldi. Üç dənə evladım gəldi ki, deyirəm ki, bəcə mənə dayaq olacaqlar. Gördün nə tər oldu. Hər adam öz millətinə yetməlidir. Öz millətinə ailə qurmalıdır. Uzun illər keçib də, indi bugün sülh olsa, övladlarınız sizi yəni, görmək istəsə falan... Mən istəmirəm. Mən istəmirəm. Bürəyim bağlıdır, istəmirəm. Oğlunuz çıxdı, getdi Ukraynaya. Hə, o getdi. Yəni, sonra Zəfəli onda gördünüz. Ancaq onda. Gəlmədi ondan sonra. Yox, ondan sonra görməmişəm. Adı nə idi oğlunuzun? Səməd. Atasının adını qoymuşdu yoldaşının. Hə, babasının adını, şu an babasının. Oğlunuzla yəni, heç telefon əlaqəsində qurmadınız ondan sonra, yoxsa danışırdınız? O vaxt yox idi, 2004-cü ildə gedib. O vaxt telefonumuz da yox idi. Heç bir şey çıxıb gedib, sonra ondan sonra xəbərim yox idi. Hə, artıq 2004-dən. 2004-dən. 18 ildi görmüşsünüz, 20 yaşında gedib. Deməli, 38 yaşı vardı, deyil? 20, hə, 38 yaşı vardı. 84-cü ildi. Hə, 84-cü ildir, hə. Bəs sonra həyatınız necə davam elədi? Ananızın yanına gəldiniz? Sonra anam 6 il yataq xəstəsi oldu. Mən heç nə işə gedə bilirdim. O vaxt nə pensiya alırdım. Xalam gildə ona baxırdım. Öz evi də vardı da anamın. Dayımla bir həyətdə idilər. Bəs qohum əqrəbə necə? Yoxdur? Qohum əqrəbə elə bir qohumum yoxdur. Tək uşaq olmuşam mən. Bacım, qardaşım yoxdur. Xalam qızı var, sonra tanışlarımız, ailəvi dostlarımız var. Ünsiyyət var yəni məsələn? Hə, onlar da gəlirdilər, o ailəvi dostlarımız vardı. İndi prosto pandemiyadan sonra heç kəs gedir. Hə, qadağalar oldu ona görə, hə, gələn olmadı. Ona görə. 20 yaşında oğlunuz tərk edib sizi gedib, bugün... Necədir vəziyyət? İstəyərdiniz mi gəlsin, yoxsa incimisiniz ondan? Əlbəttə ki, istəyərdim görmək onu. Balacalıqdan, yaş yarımlıqdan götürmüşdükdə saxlamışdım onu.
Bilmirəm indi onun vəziyyəti necədir bu saat. Müharibə, Ukraynada müharibədir, haradadır. Həyatda səhvli eləmişəm. Gələ həyatımı yaxşı quraydım. İnsan özü günahkardır. Öz həyatını yaşamaq üçün gələ öz düşünməli idi. Bunun qocalığı da var. Bax, həmişə cavan olmayasan ki. Belə ümumiyyətlə qohum əqrəbədən heç kimlə ünsiyyətimiz yoxdur. Biz ailədə 8 nəfər idik ümumi. Hamısı rəhmətə yer bizə mən qalmışam. İndi bizim ailə uzun ömürlü olubdur. Bazım 103 yaşadı da rəhmətə getdi. Bəs bura necə oldu qərarı verdiniz gələsiniz? Mən elə belə baxdım ki, belə vəziyyətdə mən 142-yə zəng elədim. Zəng elədim ki, orada mənim səsimi eşitdilər, tanıdılar. Nərman müəllimimiz, fanatıyıq, oyan bir yan. Hamısı da mən kompüterə düşəndən sonra mənə yardımlar gəldi. Necə hamı, necə mən də elə. Sonra məndə şərait olmadığına yaşadı. O sadəcə iki nəfər istəyirlər ki, mənə köməkli eləsin, gəlsinlər, yusunlar, hazırlasınlar. Orada alınmır. Şərait, başımın qatdı. Yəni evdə şərait yox. Şərait yoxdur. Elə qərara gəldim ki, bura nazirlikdir, mən təyin elədim ki, bura. Hətta onlar çalışır da ki, mən gələm bura. Hələ maraqlanır da. İnanırsınız ki, nə qədər insanlar gəldilər ora mən evimə, mənə dedi, sizə mütləq siz getməlisiniz. Öz ailəndə yaşayasan, o gözəldir valla. Amma indi o yoxdur, nə edəsən? İndi elə vəziyyətdə sən özünə, vaxtında mən idarə edirdim özümü. Yemək pişirdim, qoyurdum xaladığını, gedirdim efirlərə, sonra gələndə hazır hər şey var. Sonra bu pandemiya bizi oynatdı da, kiminsə xronik bir xəstələri vardı, laxlatdı, elələr də, nəsə insanlar özünü... Yaşınız çox olsa da özünüzə baxırdınız. Hə, özümə baxırdım. Pandemiyadan sonra düşdüm sağlıq. Ona baxmayaraq biz gələndə nə vəziyyətdə idim. Bizim müdürət sağ olsun ki, elə yeri gələndə de, qulağıma çatır ki, bax, vəziyyətim ağırdır. Ağır vəziyyətdə gəlmişsiniz. İndi görəm, gənə özümə gəlmişim. Hə, qədirmişim. Malicə eləyiblər sizi. Şükür Allah, yaxşı gördünüz. Malicə, sonra diqqət, böyük şeydir. Neçə ildir buradasınız? Qocalar evindəsiniz? May ayında gəlmişim bura. Yox, iyundur. Bu ilə gəlmişsiniz, indi gəlmişsiniz, təzə gəlmişsiniz. Bura necə oldu, bəs gələsi oldunuz? Necə gəldiniz? Necə qərar verdiniz ki, bura gəlmək istəyirsiniz? Mən burada ya propiskayım, pastayım. Yox. Bura ahallar evinə. Ben neyim, hara gedim? Padruqam gildə yaşadım neçə il. Ola getdi Moskvaya, bacısının yanına köçdü. Naxçıvanda kvartirant yaşayırdım. Ondan sonra o yana tanış var, padruqa var. Olsun bir ay onunla, bir ay bundan. Nə qədər mən küçələrdə qalmalıyam. Sonra gəldim bura. Bugünkü gün buradan da razısınız. Mən razıyam, çox razıyam. Çox sağ olsunlar. Allah mən yaşım, göz yaşımın yerinə yetirdi. Mən bir gün dəcə küçədə qalıb yatmışam. Tbilisdə uşaqları məni kömək elədilər, göndərdilər bura. Dediniz, anamın evi var idi. Bəs o ev neynədiniz, nəcə burada yaşamaq istəmədiniz özünüz həmən evdə, anamız rəhmətə gələndən sonra? Anamın evi dayımla bir həyət idi, bölünmüşdü ortada. Biraz orada dayımın yoldaşı ilə münasibətlərimiz yaxşı döyürdü. Mən də bağışladım başqasına. Hə, siz evi bağışladınız, onu evi bağışladınız başqasına? Onlara vermədim, ancaq bağışladım başqasına. Və gəldiniz bura? Hə, gəldim. Peşman deyilsiniz bura gəlməyinizdən? Yox, çox yaxşı. Çünki uzun müddətdir yaşayın, 11 ildir buradasınız. Çox yaxşı şəraitimiz var. Darıxmırsınız? Yox, öyrəşmişəm bura. Həyat öyrədim. Hə, sağ olsun dövlətimizdəki hər bir şəraitimiz var, öz-öz görürsünüz, çox yaxşı. 11 ili necə keçirdiniz, nələ xatırlıq? Burada çox yaxşı şəraitimiz var. Əvvəllər bu, mən gələndə bu bina yox idi də, sonralar dikildi. Orada biraz sıxlıq idi, vəziyyətimiz elə yaxşı durdu. Sağ olsun hökumətimiz belə bir şərait yaradı, hər şəraitimiz var. Çox yaxşıdır, vəziyyətimiz çox yaxşıdır. Bir otaq
veriblər sizə, orada ailəli otaqda yaşayırsınız orada. Ayrı-ayrıdır, bəli. Yemək verirlər 3 dəfə. Suyumuz, hər bir işığımız, hər bir şəraitimiz var. Bax, təqəyyid alırıq, o təqəyyidimizlə özümüz nə edirik, onu alırıq, istifadə edirik. Məsələn, başqa yerlərdə, məsəl, eşitimə görə, nəsə də faiz tuturlar, nə edirlər, bilini bilmirəm. Amma burada təqəyyid, hamı öz təqəyyidinə, misal, özünə xərcləyir. Hələ təqəyyiddən əlavə biz edib burada hər şey eləyirlər. Bunun özü də təmənnasız. Da bundan da gözəl nə olar? Hətta onlar, burada xadimələr var, bizə qulluq eləyir. İnansan, mən baxıram, siz də bu bloklara gedirsiniz, də baxırsınız. Hər öz qapısının ətrafını, əmət görsən, plenkənədə nə qədər çirkli. Amma burada görsən, hamısı parlayır. Bizə xidmət edir. Mən minnətdaram. Həmişə deyirəm ki, sağ olun, sağ olun. Elə burdakılara, mənim kimi olan insanlara deyirəm, baxın, gör necə, bax, doğmalar belə eləmirlər, belə təmizə qulluq eləmirlər, amma burada eləyirlər. Uşaq evindən düşmüşəm qoca evini. Burada da çox yaxşıdır. Mən burdan heç yerə gedən deyirəm. Razısız mı buralar? Razıyam, çox razıyam. Allah onlara kömək edəsin. Necə keçir burada gününüz? Səhər açılır, nə inirsiniz, nə iş görürsünüz? Səhər açılır. Yemək, içmək, oturup televizor baxıram, cəmaatla danışıram, axşamlar bayra çıxıb oturup danışıram. Yəni burada belə gününüz xoş keçir? Xoş keçir, xoş. Xoş. Axır illərini adam gələk, heç olmasa əsəbsiz keçirsin, mənalı keçirsin. İndi də gəlmişəm bura, qəşək. Keçmiş musiqini burada necə deyirlər? Avaza gətirirsiniz. Burada necədir vəziyyət, ondan danışaq. Yemək, içmək, normaldir. Hər şey yaxşıdır. Yemək, içmək dədir, bizə də lazımdır. Hə, yox, deyiriz də yemişəm də, içmişəm də, gəzmişəm də, əsas lazımdır, həm söhbət, qulaq yoldaşı. Yemişəm, içmişəm də, bəli, hər şeyi görmüşük biz dünyada. Darıxmırsınız burada? Darıxanda indi zəng eləyirlər, mən də zəng eləyirəm. O, həm efir dostlarıma, hamısına. Elə, ümumiyyətlə, daha əlaqə yaradıram. Lazım gəlsə, rəhbərlik sizə də verir, gedib görüşürəm də. Valla, görsünüz, hər şey var, hər şəraiti. Yemək, içmək, hər şey qaydasında. Üç dəfə səhər, günorta, axşam yeməklər verir. Ələvə də meyvələr verirlər. Lazım olan sitruslar verirlər. Burada necə keçir gününüz? Səhər açılır, axşama kimi, nə işlə məşğul olursunuz, nə edirsiniz? Hər bir şəraitimiz var. Özümüzdəki hərənin öz qrupu var da. Yəni o həm söhbətiniz var da, rəfiqələr filan. Burada Elmirə xanım var, Sona xanım var. Burada yaşayırlar elə. Onlarla görüşürük, bazara gedirik, mağazinə gedirik, gəlirik, oturub danışırıq, söhbətləşirik. Günümüzü keçirdirik də. Gəlmək olar. Olar, olar, gəl şimdi, gəl. Hər vaxtın xeyir. Əleyküm, xoş gəlmişsən. Xoş gəlmişsən, anam. Xoş gəlmişsən. Gəl içəri. Gəl, sen çıxı. Şükür, bu günümüzdədir, min şükür. Salamatçılıqdır. Sən yiyinirsən, anam. Nə var, nə yox? Yaxşıyım. Çay içirsən, çay süzüm sənə üçün. Hə, deyəsən, çay olmalıdır ki. Bir daha, bir daha çay süzücəyəm sənə üçün. Həyat necə keçir burada? Səhər açılır, nə inirsiniz? Səhər açılır, oğlum, mən açıq deyəm. Mən əsas baxıram telekanallara, maraqlıdır da. İndi bir yeyib yatmağının yox, elə bir mənəvi qidət almaq lazımdır. Televizora, seriallara baxıram. Tövsiyəm odur ki, öz-özü belə ailəzin qurğunda qalın, ətrafında qalın. Yaxşı həyat tərzib. Bu düzdür, sınacaq. Bu dövlət yədirir, bu lazımdır. Amma ailə tamam başqadır. Ailə insanın həyatını şən edir. Ailə elə bir insan həyatını dəyişir. Ailə, amma yaxşı ailə. Özün yaxşı ol, ailən də yaxşı olacaq. Bax belə. İləri yola salmışıq, bahnı deyib saz salmışıq, ömür deyib qocalmışız. Ürək deyir, yaşa görə elə axırı nə olacaq? Allah can sağlar etsin. Uzun ömür versin. Geçələr heçirindən yata bir birəm bu fikri başımdan ata
Deyleyim ki size çata birbirim. Ayrılık ayrılık aman.